Rusi xarici işlər naziri Sergey Lavrov Ermənistan baş naziri Nikol Paşinyanın Rusiyanın Ermənistanda hərbi mövcudluğu Ermənistanın təhlükəsizliyinə təhdiddir bəyanatına münasibət bildirib. Dövlətən.az xəbər verir ki, Lavrov Azərbaycan xarici işlər naziri rəhbəri Bakıdakı mətbuat konfransında Paşinyandan gətirilən sitata Avropa İttifaqının monitorinq missiyası ilə bağlı suala cavabından sitat gətirməyi jurnalistə təfsil edib. Rusi xarici işlər nazirinin başçısı Paşinyanın məlum bəyanatını bir dönüşlüklə Ermensan rəhbərinin vicdanına buraxdığını qeyd edib. İran Azərbaycanın diplomatik missiyasına qanlı hücumun nəticələrini aradan qaldırmaq üçün lazımi tədbirlər görməlidir. Yeni sabah.az reporta istinadla xəbər verir ki, bunu Rusiyanın xarici işlər naziri Sergey Lavrov Rusiya-Azərbaycan XVS şurasının 3-cü iclas sərcivəsində 21-ci əsrdə Rusiya-Azərbaycan münasibətləri regional təhlükəsizlik kontekstində strateji tərəfdaşlıq tematik konfransında deyib. Nazir vurğulayıb ki, Rusiya-Azərbaycan-İran üçtərəfli formatının normal gələcəyi var. Rəsmi Moskva bu formatın bərpasına təhvil verməyə hazırdır. Pandemiya dövründən əvvəl Rusiya, Azərbaycan, İran üçtərəfli formatı uğurla fəaliyyət göstərirdi. Düşünürük ki, onun yaxşı gələcəyi var. İndi biz maraqlayırıq ki, İranlı həmkarlarımız Azərbaycanın diplomatik missiyasına qanlı hücumun nəticələrini aradan qaldırmaq üçün lazımi tədbirlər görsünlər. Biz bu problemin həllinə kömək etməyə çalışacağıq. Sergey Lavrov 3+3 formatında daha bir regional əməkdaşlıq platformasından danışaraq bildirib ki, ikinci görüşə hazırlıq gedir. 3+3 platforması Türkiyə prezidenti Recep Tayyip Erdoğan, daha sonra isə Rusiya prezidenti Vladimir Putin tərəfindən dəstəklənib. Prezident İlham Əliyev də şəbəsi ilə formalaşıb. Bu mexanizmin yalnız bir icrası keçərlidir. Gürcüstan isə iştirakdan yayınıb. Lakin biz razılaşdıq ki, tiplesi üçün qapını həmişə açıq saxlayaq. Bu hazırki mərhələdə ikinci görüşün hazırlanması kontekstində tamamilə aktual olaraq qalır.